Qaraheybətdəki helikopter qəzası ilə bağlı Baş Prokurorluqda briefing keçirilib. Briefing zamanı qəza ilə bağlı təfsilatların yer aldığı yazılı rəsmi bəyanat kivlərə təqdim edilib. Helikopterin istismar qaydalarına zidd olaraq idarə etmədə yol verdikləri kobud səhvlər olub. Qəzaya uğrayan helikopterin zərbə ilə yerə dəyməsi səbəbindən helikopterin sol qapısı və alın şüşəsi yerindən çıxıb zərbələrin təsirindən helikopterdə olan şəxslərdən 4 nəfər çölə atılıb. Onlardan ikisi aldıqları xəsarətlərin ağırlığından hadisə yerində ölüb, digər ikisi isə sağlamlığı az ağır zərər vurmaya aid olan müxtəlif xəsarətlər alıblar.